Gəncə şəhər baş polis idarəsi narkotiklərlə mübarizə bölməsinin keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq odlu silah saxlamaqda və gəzdirməkdə şübhəli bilinən Fərahim Verdiyev saxlanılıb və ətrafında davam etdirilən əməliyyat tədbirləri nəticəsində onun tanışı hazırda oğurluq cinayəti törətdiyinə görə Ədliyyə Nazirliyinin Penitensiar Xidmətinin 2 saylı istintaq təcridxanasında həbsdə olan Zaur Heydərzadənin də odlu silah gizlətməsi məlum olub. Heydərzadə dərhal baş polis idarəsinin əməkdaşları tərəfindən istintaqa cəlb olunub və o ifadəsində vəfat etmiş dostundan odlu silah almasına və onu şəhər ərazisində gizlətməsinə etiraf edib. Sözü gedən əraziyə baxış keçirilən zaman oradan bir ədəd Kalaşnikov markalı avtomat və həmin silaha aid bir ədəd daraq aşkar edilərək götürülüb. Faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Qızıldada daşı adlı şəxs var idi, onun münasibətim var idi. Avtomata həvəsim olduğuna görə ondan soruşdum ki, Pakistanda avtomat olar. Dedi, var. Onun həvəskar olduğuna görə aldım özüm üçün, yəni saxlamağa. Başqa heç bir niyyətim yoxdur. Onu da avtozavodda apardım, gizlətdim.